danışar. Bir dənə kişi gəlir Həzrəti Rəsulullahın yanına, deyir, ya Rəsulallah, mən bir nəfərəm, ki, la əssumu illa şəhri Ramazan. Ancaq Ramazan ayının orucunu tuturam. 3 aylıqdır, 5 aylıqdır, bu Rəcəbdir, bu ayın əvvəlidir, bu ortasıdır. Var da bu müstəhəbbi günlər ki, möminlər də əlhəmdülillah tuturlar. Bəziləri hətta belə biraz da çox dərinə gedirlər. Bu mənadakı tutmayanları günahkar hesab edirlər ki, bəs siz niyə tutmursunuz? Ki, sən bekarsan, tutursan, indi bunun vaxtı yoxdur da tutmağa. Heç olmasa orasını nəzərə al. Tut, Allah qəbul eləsin. Amma da başqasına nöş irad edirsən ki, də bu mövzuda danışmışıq, ona görə istəmirəm. Amma arada elə bir gərək bəzi şeyi nə edəsən, təkrar edəsən. 3 aylıq tutursan, Allah qəbul eləsin. 6 aylıq tutursan, Allah qəbul eləsin. 11 ayın hamısında tut, Ramazanda tutma, yenə Allah qəbul eləsin. Amma da bunun mənası deyil ki, sən bunu cəmaatın gözünə soxasan ki, mən bu qədər oruç tuturam, bəs sən niyə tutmursan? Sən özü üçün tutursan da, ondan mənə heç nə verməyəcəklər. Uzaqbaşı, hə, sənin orucun sənin təqvonda təsir qoyar. Mən də bir dəfə iltiması dua eləyəndə, dua eləyərsən, mənə də sən nədir? Mənim barəmdə don tez qəbul olar. O da ki, Allah eləməsin, mənim işim sənə düşər. Kələsən, öz orucu mənim gözümə soxursan. Onda qalmış sənin doğuna mənim nədir? Hər hansı bir işim düzələr. Onda gəlib elə o şeyi alatsan məndən ki, yox, bu mənim duamdan düzəlib. Bu oruclar ki var bu qədər, dedi, ya Rəsulallah, mən bir dənə Ramazanın orucunu tuturam. Ondan da sonra vəla usəlləyirlər xəms. O 5 dənə namazı qılıram da, 5 dənə namazı. Vəla sədəqətəli, vəleysəli sədəqətun, vəla həccun, vəla tətəvvun. Saidi Həzrəti Peyğəmbərə. Bu mənim nə sədəqəm yoxdur. Düzdür, məsələn, mən deyəm ki, gündə sədəqə çıxardıram. Elə bir sədəqəyət də çıxartmamışam, yoxdur. Vəla həccün, həccə də getməmişəm. Özümün pulum yoxdur, göndərənlər də göndərmir, pulu olanlar. Elə dalbadal özləri gedirlər, heç getməyənləri nəzərə almırlar. Əmanət daha Allahın verdiyi mal. Mənim məcəbim 1 milyardım varsa, yoxdur, ha, məsəl üçün deyirəm, varsa, olsa da heç belə bilməzsiniz siz, mollaların işi biraz belə çox şey olur. O, məsələn, mən deyəndə mənimdir, o mən deyirəm mənimdir. Mənimdir, mən kiminəm? Allah da deyir, hamı mənimdir, elə deyir. Allahı başa düşən adam, Allahı tanıyan adam heç vaxt deməz bu mənimdir. Bir dənə fiqhimizdə qanun var. Əl-əbdü və mafiyyədi limovla. Belə bir qanun var. Qul, ki o qullarlıq dövründə qullar var idi, qul və onun əlində olan hər bir şey mollasına məxsusdur. Qul heç vaxt deyə bilməz bu mənimdir. Nədirsə əlində nədir? O mollasının malıdır. Əgər biz həqiqətən Allahın qulu yoxsa ki, əleyhissalam bundan fəxr eləyir, deyir, mənə Allah izzət cəhətindən, ən böyük şərəf cəhətindən bu bəsirlər ki, mən sənə qul olum. Ən əkunə ləkə əbdən. Mən sənə qul olmağım mənim ən böyük izzət və şərəfimdir. Və fəxr cəhətindən də ən təkunəli Rəbbən. Fəxr eləməkdə də ən böyük mənim fəxr eləməli yerim odur ki, sən mənə Rəbb olasan. Mən deyəndə ki, mən Allahın bəndəsiyəm, Allah da deyək ki, sən də deyəsən ki, düz deyir. Mələklərə, yanındakılara, axır ki də, onlar ki, səndən söz eşidirlər. Mən deyəndə, ya Rəbbi, ya məsələn, Allahu Rəbbi, ənə Əbdullah, məsələn, mən Allahın bəndəsiyəm, sən də deyəsən ki, sədəqə, elə deyir, düz deyir, o mənim bəndəmdir. Bunun mənası budur, nədir? Mənası budur ki, mən də onu nəyəm? Rəbbiyəm. Deyir, bu iki kəlmə mənim bütün dünya və ahirətimin səadətin əhatə edir. Mən sənə bəndə olum, izzət gəlsin mənə, sən də mənə Rəbb olasan, fəxri gəlsin mənə. Yaxşı, əgər biz doğrudan da özümüzü Allaha bəndə hesab eləyiriksə və Allah özümüzə Rəbb hesab eləyiriksə, niyə onda deyirik ki, bu mənimdir? Yaxşı, mənim bu qədər varımdır, məsələn, mənim bu qədər imkanım var, gərək deməyək də. Hər halda desən də kəlminə, amma onu özünki hesab eləməyəsən, gərək Allahınki hesab eləyəsən. Çünki Allah onu verib də sənə, elə deyir, almağı da bir dəqiqə də çəkmir, saniyə də çəkmir, elə bir kəlmə, bir kəlmə. Adama nə inir? O deyir, kun fəyəkun. Bir kəlmə deyirlər, batdı. Ondan da qutardı. Bax, sənin varlığın davamı bu qədərdir ki, bir nəfər gəlib sənə nə deyə? Deyə, batdı. Ona görə də ona fəxr eləməyə dəyməz. Onlar ki, varlığı deyib, ondan sonra gediblər, gedirlər, fikirləri var, gedəcəklər. Arada getməyənləri də nəzərə alsınlar da. O, Allahın nemətidir. Onu da gərək nə inəsən? Yerində düzgün istifadə eləyəsən, deyilə-deyilə-deyir. Sən səhər yedin, gün ortada yeyirsən, axşamda fikrin var, yiyəsən, elə deyir. Necə dəfə oldu?
Üç dəfə. Hə, 5 dəfə namaz qılıb 3 dəfə yeyirsən. Amma 5 dəfəni, 3 dəfəni eləyirsən, 15 dənə namazın haqqı qədər istifadə edirsən. Elə namazı o cürə mədəmiz cırla-cırla qılmır o axı. Yeməyi o qədər yeyirik, nəfəs ala bilmirik 3 saat yarım. Elə deyə deyir. Elə də nəsib. Ən azı səndə elədir də. Yaxşı. Yeməyi ən azı yarım saat, 1 saat o yeməyin bizdə təsiri qalır. Mədəmizə əziyyət verir. Bir saat, saat yarımdan da içəndən sonra suyu qayıdır. Elə bir saat yarımda suyunu ötürürük. Bir dənə gün nahar, günorta yemək ya axşam yemək, 2 saat, 3 saat onun biri bir formada, biri bir formada, bir toxluğu, bir susuzluğu bizdə təsir qoyur. Amma mən namaz qılıram 4 rəkət, ha? Mən heç 5 dəqiqədə onun təsiri qalmır məndə. Elə burdan dururam elə namaz qılmayan kimi. Namazı qılmağa gələndə nə tər gəlmişdim, çıxanda da elə çıxıram. Elə də elə deyir. Fikir verməm, siz necə gəlirəm, elə elə də gedirəm. Elə deyir. Gərək təsir qoysun da. Həqiqətən, indi biri deyər, bu maddədir, bu filandı, o da ruhun qidasıdır da. Fərqi nədir? Qarışqan mədəsi ilə adamın mədəsi bilir ki, qarışqan səsi ilə adamın səsi bilir ki, ona görə ruhun da qidası ilə, mədənin qidası, cismin qidası fərqi-fərqidir. Əgər doğrudan da bizim cismimizə hər hansı bir şey təsir edirsə, ən azı o dediyimiz misalda yeməyin bir 3 saat təsiri qalırsa bizdə, namazın da heç olmasa bir yarım saat təsiri qalsın da bizdə. Elə deyir, mən gələndə, axı, Allahın yanına gəlirdim bura məscidə. Allahın yanında mənim bir ovuc abrım var idi. Biraz da günahım var idi. Yaxşı, mən bura Allahın evinə gəldim. Səcdəgaha gəldim. Səcdə elədim. Allahla söhbət elədim. Danışdım. Axırda da Allahla salamlaşdım. Ayrıldım. İndi çıxanda nə çıxıram, necə çıxıram, nə tər çıxıram. Yaxşı, gərək bir fərq olsun da. O pislikdən gərək biraz azalsın, düşmüşdüm axı qəbuluna. Söhbət edirdim axı saat yarımdır. Əyilirdim, düzəlirdim, üzümü torpağa sürtürdüm, zəlliliyimi göstərirdim. Yəni mən o qədər pis bəndə olmuşam, üzümü torpağa sürtdüm, zəlliliyimi göstərdim, Allah mənə heç nə eləmədi. Ged, kimin qabağında gözsən səcdə eləməyə, tutar əlindən qaldırar ki, eləmə. Kimin qabağında üzüyü torpağa sürtsün, neynəyər, sənə bir reaksiya verər, sənə bir söz deyər. Sənə bir şey verər, ən azı belə bir şey də verməsə bir formada könlünü alar, nəsə sənə bir ümid verər. Amma mən o boyda Rəbbin qabağında gəldim, üzümü sürtdüm torpağa, alnımı qoydum səcdiyə, əllərimi qaldırdım göyə, deyib rükü elə, rükü elədim, deyib səcdə elə, səcdə elədim, deyib denən İyyakə nəbudu və İyyakə nəstəyin, mən də dedim İyyakə nəbudu və İyyakə nəstəyin. Özə tək demədim, bu boyda adamlara qoşuldum ki, Allah mən bir şey deyirəm də, amma bu boyda məxluqat, hamısı sənin məxluqatındır da, bunların içərisində bir nəfərdə olsa mənə də qat olaraq. Amma çıxanda yenə elə çıxıram. Neyini, indi bunların ələ uzubillah, hamısını yazım ayağı, Allahın ayağına, Allahın adına ki, vermədi də, vermədi. Hamısının dediklərini elədim, vermədi. Bax, odur Əli Aleyhisselam deyir, bax bir dənə ibrət götür, gör nə məsələdir. Niyə vermədi? Axı, səndən az eləyənlərə verib, səndən yüngül eləyənlərə verib. Ondan sonra əslən heç başın səcdəyə qoymayanlara verir. Heç məscidə gəlmək təklif olmayanlara verir. O şuuru dərrakəsi olmayanlara verir. Və mənə niyə vermədi? Demə, mən düz gəlməmişəm də. Mən yerində olmamışam. Üzümü sürtmüşəm torpağa. Amma niyə sürtmüşəm? Orası məlum deyir. Yəni, ən azı İmam Sadiq əleyhissalam deyir ki, tanımadığın adamın qarşısında o işləri görmüsən. Tanımadığın adamı çağırmısan. Tanımadığın adamdan baş söhbət eləmisən. Ya tanıdığı, tanıdığın qədər dəyərləndirməmsən. 1 milyona imkanı olan adamın qabasına gəlmişsən, demişsən, mənə 2 qəpik pul ver də. Onu, o dəyərin, varın, dövlətin dəyərləndirməmsən sən. Ona görə nəticədə də gəlmişsən, görürsən, biz neynəmişik, əli boş çıxmışıq. Bunların hamısı Allahın tərəfindən bizdə əmanətdir. Biz gərək bunların hamısının yerində düzgün istifadə edək. Necə gözümüzü, necə dilimizi, necə qulağımızı. Allahın verdiyi əmlak da insanlar üçün əmanətdir. İnsanlar onun necə bayaq dediyim kimi, səhəri yedin, günortanı yedin, axşamı yedin, sən üç vaxt üstün yedin, qonşu da orada acdı, İmam Zaman da gəldi, qaçdın əl möhbəyə, çəkdi əlin, çıxdı getdi o ənə. Niyə dalıcan gələn dedi ki, sən nətər şiyəsən ki,
üç defa büyün yemsen komşuda ne dedi? Acdı. Sen ne ter Müslümansan? Heç başı yanı da koyak kırağa. Müslümanı da koyak kırağa. Heç bu adam Kur'an da görmeyib. Elə şeyden de taygadan çıxıb gəlib, təzə çıxıb bura, bir nəfərlə qonşu olub, üç dəfə yiyib, bilir ki o qonşu acdı orada. Ona bir şey verməyib. Bə nə tər insansan sən? Elə deyil, elə deyir. Nə tər insansan? Vallahi indi mənim misalımdan sonra bəzi söhbətlər çıxardırlar ortalığa. Deyinirlər, müminlər bizim günahlarımızdan azaldırlar. İndi belə də ki, sən bir dəfə getmişsən bu həccə, iki dəfə getmişsən, üç dəfə getmişsən, dörd dəfə getmişsən. Baxı, qonşu getməyib, o da getmək istəyir, elə deyir. İndi bir dənə ABD ona verməyəndə Həzrəti Peyğəmbər deyir ki, fəleysə bir müslim. Mənim ümmətimlə bir nəfər yata qonşusunda az qala, o müsəlman deyir. İndi deyək ki, bu səni müsəlmançılıqdan çıxartmır. Həzrəti Peyğəmbər gəldi, dedi ki, dörd dəfə gəlmişdin, hə? Bu qonşu da gəlmək istəyirdi axı. Elə bir dəfə də çeydi. Hə, mənim idi Allah istədiyim, pərvərsi, ya Rəsulallah istədiyim kimi istifadə eləyə bilərdim. Həzrəti Rəsulullah da deyək ki, o bir dənə əmanət idi sən üçün. İstədiyin kimi onu israf eləyə bilərdin, yox. Gedib qumarda uduza bilərdin onu, yox. Gedib şəra bilərdin onu, ala bilərdin ondan, yox. Verə bilərdin ki, bir dənə məzlumaz zülüm olunsun, yox. Deməli, istədiyin kimi istifadə edə bilməzsən. Bu məsələ də onlardan biri kimidir. Hə, bu da kişi də həmin o bizim cəmiyyətə düşmüş kişilərdən biri idi ki, hamı gedirdi, gəlirdi həccə, bunun da pulu yox idi gedib gəlməyə, ya ziyarətə. Olanlar da insaf eləmirdi, dedi, ya Rəsulallah, vələ həccəli, vələ isəli həccün. Heç həccim də yoxdur. Elə oldu da, dedi, ancaq Ramazanın orucunu tuturam, ancaq 5 dənə namazı qılıram. Və mən heç sədəqə də verməmişəm və həccim də yoxdur və la tətəvvun, heç belə bir dənə də müstəhəbbi əməl eləməmişəm. İki rəkət müstəhəbbi namaz qılmamışam, gecə namazına da durmamışam, heç zöhrün əsrin də neynəməmişəm, o nafilələrin nə yadından da qılmamışam, heç nə eləməmişəm. Bir Ramazan ayının orucu, bir dənə 5 vaxt namazda, yəni ibadətlərin içində qarşıma çıxan bulardı, bunları eləmişəm. Və mən hardayam dedi, la uzid əleyhə, bəli, bundan artıq bir şey eləmirəm. Əynə ənə izam mitto. Ya Rəsulallah, mən öləndə harda olacam? Əynə ənə izam mitto. Mən yerim hardadır o zaman ki, mən harda olacam? Həzrəti Rəsulullah nə cavab verər? Qalə. Həzrəti Rəsulullah, məi fil cənnə, sən məndən beşdə olacaqsan. Ya Rəsulullah, onda biz bu gecə namazını ya da qılanlar niyə qılır? Bu müstəhəbbatı eləyənlər niyə eləyir? Filan bəs məkan. Gecə namazı müstəhəbbat sənə vacib deyir ki, elə əla. Amma gör Həzrəti Rəsulullah bu kişiyə nə dedi? Dedi, məi fil cənnə, sən ki bu 5 vaxtına 5 dənə namazı qılmışsan, Ramazanın da orucunu tutmuşsan, yəni boynuma bu təkliflər gəlib də, o həccə günah üzündən getməmişdi ki, yəni həccə getməməyi günah üzündən döyürdü onun. Sədəqə verməməyi də günah üzündən döyürdü. Pulu yox idi sədəqə verməmişdi. Pulu yox idi neynəməmişdi, həccə getməmişdi. Müstəhəbbi əməlləri inad üzündən tərk eləməmişdi ki, vaxtı olmamışdı müstəhəbbi əməl eləməyə. Başın qoyub yata, ya otura seriala baxa, müstəhəbbi əməl eləməyə bu döyürdü. Bu adam elə tezlərindən axşama qədər ruzu dalıcan, vacibi işlərini dalıcan qaçırdı. Ona görə müstəhəbbi əməl eləyə bilmirdi. Və Allah bizim müstəhəbbi əməllərə o qədər Allah savab verir. Hətta rivayətlərdə varımızdır. Bir adam səhlənkarlıq və saymamazlıq üzündən müstəhəbbi əməlin tərk eləsə, bir gün gələr vacibatın tərk eləyər və bir gün də dindən çıxar. Əgə ona səhlənkar yaraşsa, ona etinasız yaraşsa, ona dəyər verməsə. Burası yerində, bu kişinin onlara vaxtı yox idi, imkanı yox idi. Amma elə vacibatın onları əmələ gətirdi. Haradayım ya Rəsulullah deyənə, məi fil cənnə, sən mənlə haradasan, beşdəsən. Amma bir-iki dənə şərti var. Nədir ya Rəsulullah, Həzrət buyurdu ki, İza həfizdə lisanək minəlisneyn. Bax, iki dənə, üç dənə şey tapışırım sənə. Bu əməli hazır saxla, gəl, amma yanında da bir-iki dənə şey elə gələn. Ney gələn? İki dənə şeydən dilüyü saxla gələn. İki şeydən dilüyü saxla. Əlkiz və əlqeybə. Bir yalandan dilüyü saxla, bir də qeybətdən dilüyü saxla. O qalanların hamısı bunun içərisində də insanın dili ilə eləyə biləcəyi günahlar hamısı yalandan qeybətin içərisində
əhatə olunub. Böhtan da atsa, onun bir başı gələcək yalana, bir başı gedəcək qeybətə, ondan sonra nə də boş-boş danışsa, o da Həzrəti Əlbəsəndə elə oturub, nə böhtan atmır, nə yalan danışmır, nə qeybət eləmir. Elə oturub, məsələn, çayxanada, elə danışırlar o yandan, bu yandan getdi, məsələn, oturub əsgərliyin danışır. Biləcərdə ki, binib vagona, oradan ta şeydən, o Sibirdən qayıdıb, gəlib Biləcərdə düşənə qədər nəyi var hamısını danışıb. Hamısını danışıb. Bir dəfə bir qardaş danışırdı, deyirdi, dostumuz bizə bir dənə kino danışdı, 6 saat yarım çəkdi. Soruşdu, kinoun vaxtı nə qədər idi? Dedim, 50 dəqiqə idi, 60 dəqiqə idi. Məsələn, o. Ha, bu cürə, sən oturub axşama qədər bunu danışıb, amma heç belə, heç kimin də qeybətini eləməyib, heç kimə də böhtan atmayıb, birin də yalan deməyib, hamısında düz yerində deyib. Bunun günahı yoxdur, günahı yalan danışan qədərdir. Niyə? Əli əleyhissalam deyir, o şey ki, sənə xeyri yoxdur, danışırsan, yalancısan. Deyə, sual elədilər, ya Rəsulallah, kimə yalancı demək olar? Dedi, hər eşitdiyin danışana yalancı demək olar. Hər lazım olmayan şey danışana yalancı demək olar. O danışığın ki, danışana və eşidənin xeyri yoxdur, onu danışana yalancı demək olar. Görürsən, hamısı gəlir, yalanın altında xülasə olunur. Həzrət dedi ki, dilini iki şeydən saxla, bir yalandan, bir qeybətdən. Ondan sonra bu əməlindən gedəcəsən məndən beşdə. Ondan sonra Həzrət buyurdu ki, və qəlbəkə minəlisnin, iki dənə də şeydən neynəcindən, qəlbi saxlacından, əlqil vəlhəsəd. Paxıllıq hamımız bilirik paxıllığın barəsində. Nəzərisində bilirik, əməlisində bilirik, paxıllıq. Bu şeylərdən qəlbi saxla, bir də kinə, kindən qəlbi saxla. Ola bilər bir adamın bir adama paxıllığı olmasın. Heç nə, bir dənə söz olub, amma kin qalıb ürəyində. Heç nə deyiləmir, ha. O səbəb nədən yaranıb kin, heç onu da yadından çıxardım. Amma barışmır da bundan. Belə də, belə, nəsə, alınmır bundan bunu. Yəni, alındırmır, özü qoymur alınmağa. Elə gəldi, üzün bu yana döndərir, getdi, üzün o yana döndərir. Məsələn, yaxşılığına danışanda onun reaksiya vermir, pisliyinə danışanda bir söz demir, hamısı o kinin üstündədir. O, biz deyərlərə, dəvə kimi kinli. Elə bir kin. Deyir, qəlbi bundan saxlacınan, bir də həssətdən saxlacınan. Məif il cənnə, məndən beyişdə olacaqsan. Ağa, bu kin ki, bu qəlbində saxlayıb, ha, onun bir adama dəxli yoxdur. Bilirsiniz də, paxıllıq. Neynidir? Günahdır. Yəni, paxıl adam, nə qədər paxıllığında varsa o günah yazılır ona. Amma kim belədir ki? Kim belədir ki? Bu mümkündür, bəzi hallarda heç o günah yazılmasa. Məsələn, möminə qarşı kinəli olsa, mümkündür, hə, ondan münasibəti zəifdir, filandır, bəsməkandır, hə? O cəhətlərə də İslam icazə vermir, bu da buna günah hesab olunsun. Amma bir dənə dəxli olmayan adama qarşı, laf səbəbli bu kinlidir. O ola bilər heç bu, bütün bu hallarda ona bir günah yazılmasın hal-hazırda. Amma həsəddə daimi yazılır. Həsəd elə bil ki, bir adamın qəlbində həsədi var, ha? Elə bil həsəd ki, bunun qəlbindədir gecə-gündüz, elə bil gecə-gündüz dilində qeybət eləyir. Yaxşı, necə dilində? Hə, ondan da betərdi. Ondan da betərdi. Qeybəti eləyir, biraz da ürəyi boşalır, biraz sakitləşir, yorulur, istirahət eləyir, bir pauza götürür. Amma həsəd daxilindən qaynadır bunu. Özündən narahat eləyir. Və onun o canilicin çoxaldır. Allah iraq eləsin, əleyhissalam, ümumiyyətlə hədisdə var da, həsəd xəstəliyi çox pis xəstəliklərdəndir. Yəni, məsələn, bəzən müqayisə eləsən, görəsən, təkəbbürün yadın malicəsi çox asandır. Təkəbbürün malicəsi çox asandır. Məsələn, təkəbbür adam bir dəfə biri çaşdı ağzına bir şildə vurdu, 6 ay təkəbbüründən inər. Dişinin yeri sağalana qədər ən azı da bu təkəbbür eləyəməyəcək. Da ağzında cəmir ağır, hamı görəcək, kəşif, vurdular şildənin ağzı o da, sən nə belə özü yekə aparırsan. Amma paxıllıq da belə deyir. Məsələn, paxıl adam var. Məsələn, şəxsən mənim özüm. Təkəbbür paxıllığa görə demir, amma özümdə. Yəni, müraciət eləyib, baxıb görmüşəm ki, təkəbbür adamı malicə eləmək daha asandır paxıl adamı malicə eləməkdən. Ən azı belə deyək, təkəbbür daha çox zahiri xəstəlik oxşayır. Yəni, məsələn, elə bir təkəbbür adamın əlinin üstündə yara var. Amma paxıllıq ruhi daxili xəstəlikdir. O da, təkəbbür də ruhi xəstəlikdir. Amma bu zahiriyə daha çox oxşayır.
Amma o paxıllıqda əvvəl neçə paxıl adamı 50 il ola bilər ki, sən paxıllığını hiss eləməyəsən. Amma təkəbbürü tez elə o vaxt belə də rus dilində söz işlətməsi o alınmır da. Sırazı baxan kimi elə yerişindən bilirsən ki, bu təkəbbürdür. Amma ola bilər bir adam 50 il paxıllıq eləsin, paxıllığı üzə çıxmasın. Yaxşı, ona görə də paxıllıq daha pisdir. Kinə də belə bir şeydir ki, ola bilər çox hallarda özün büruzə verməsin, elə içərdən bunun özünə ziyan eləsin, kin saxlamaqlıqla, elə özün narahat eləsin, amma 100% bir vaxt gələcək nə edəcək? Bu kin bunu paxıllığa oturdacaq və rəzail əxlaqı çəkəcək dalıcan. Neçə şeylər var, bir dənə hədis vardı, mən istədim onu yazam, gətirəm, nəsə qaldı, gələn dəfələrdə inşallah onu qeyd edərəm, gətirirəm ki, Həzrəti Peyğəmbər səhv eləmir, deyir, 7 dənə şeydir, dalıcan 7 dənə şey gətirər. 7 dənə şey gətirər ardıcan, yazıb bir dənə. Məsələn də fərz elə biri, yadımda olanın biri budur ki, kim çox üzüm suyu içməyə vərdiş eləsə, bir gündə nə edəcək? Şərab içəcək. Kim məsələn, belə deyək də, qadınla çox oturdur eləsə, bir gün zinaya mürtəkib olacaq. Bir neçə 7 dənə şeydir də və nədir, axırında da gətirir, hamısının da dalıcan cəhənnəm gəlir də. Deyir, 7 dənə şey gətirər, onda hamısı axırda nə gətirər? Cəhənnəm gətirər. Ardıcan cəhənnəm gətirər. Hə, bu kin də, bəzi rəzaili əxlaq da belədir ki, tək özü ilə bəs eləmir. Görürsən, ardıcan da neynir? Nələrsə gətirir, kin də ardıcan paxıllıq gətirər, paxıllıq həsəddə ki, belə böyük bir dənə bəladır, Allah ayraq eləsin. Cəmiyyətdə onun vurduğu zərbə başqa əxlaqı xəstəlikdən daha çox olur. Niyə? Çünki o gizlindir. O gizlindir. Adam, bayaq dediyim kimi, 50 il paxıllığın həsədin gizlədə bilər. Bir ruza verənməz, amma o nəticəsini də qoyar cəmiyyətdə də, şəxsin özündə də. Özünə də təsir qoyur, cəmiyyətə də təsir qoyur. Həzrət dedi ki, sən bu 5 dənə namazı ilə, bir ay orucu ilə mənlə beşdə gedə bilərsən, amma nədir? Bu şərtlə qəlbi 2 dənə şeydən saxla. Bir paxıllıqdan, bir də kindən. Ondan sonra Həzrət dedi ki, bir dənə də nəzəri saxlacına. Nədən? Allah haram elədici şeylərdən. O göz də sənin deyir, istədiyin vaxt nə edəsən? İstədiyin formada istifadə eləyəsən, o da Allahın əmanətidir. Lazım olan yerdə istifadə elə. Möminlərin sifətindən danışanda Allah da Allah Quranda, möminlərin bir də əlamətləri budur ki, gözlərin Allah haram elən şeylərə nədir? Baxmaqdan yumarlar, gözlərin yumarlar. Bu möminin əlamətidir. Allah Teala Quranda mömini tanıtdıranda bir əlaməti də göz yummaqdır. Əlbəttə, göz yummaqdan məqsəd tək elə, o naməhrəm, biz bildiyimiz naməhrəmə baxmaq deyir, ha, çox şeyə baxmaq Allah Teala haram eləyib bizə, çox şeyə. Məsələn, durub baxsan, bizim naməhrəmə baxmağımızla qazandığımız günah bəlkə də çox-çox azdır insanların eyblərinə baxıb qazandığımız günahdan. Elədir, biz tək baxanda elə məsələn də xalçıya baxmırıq ki, ya kameraya baxmırıq ki, günah olsun. Bəzən biz o gözlə görünməyən şeylərə də baxırıq, ondan daha çox günah olur. Ki, deməsən, biri də insanların nə idi? Eybidir. Biz onu baxmasaq, eybli bilmərik. Biz onu axtarırıq, baxırıq. Gözə görünməyən bir dənə şeyi o qədər araşdırırıq, çeviririk bir dənə maddiyə. Gözə görün, ondan sonra qoyuruq küsənin ortasında, gələn də bilir bunu, gedən də bilir bunu, sonra birinin abrı gedir, sonra mən nə qədər də istiğfar eləsəm, nə qədər də tövbə eləsəm, nə qədər də halallıq alsam, amma onun abrını gətirib nə eləmək olmur? Bərpa eləmək olmur da, qardaş, biri vurub birinin qolunu kəsib. İndi bu adam gətirir, 1 milyard deyə verir laf ona. Bunun qolu ki, qayıtmır yerinə. Bu hələ qoldur. Onda qalmışdı ki, abr ola. Qolu bəlkə də peyvənd eləmək olar, amma abrı peyvənd eləmək olmur. İstəsən onun cəmiyyətdə təsirini yığışdırasan, heç vaxt yığışdırmaq olmur.